Verilişin sponsorları: Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti və M2U Butik. Xarı Bülbül instrumental ansamblının gözəl ifası ilə başladıq. Hər vaxtınız xeyir olsun, dəyərli dostlarımız. Və bugün də bərabərik və bugün də çox maraqlı qonaqlarımız var. Kanal S-dəyəm, mən Mikail Gülədinoğlunu görürsünüz. Bu deməkdir ki, günorta şovumuz başladı və çox dəyərli qonaqlarımızla bərabər. Mən istəyirəm, bir daha vurğulayım ki, bizimlə canlı yayım zamanı əlaqə saxlamaq istəyirsinizsə, 012 yəni şəhər telefon nömrələrindən 562-21-23 nömrəsi aktivdir. Eyni zamanda öz SMS-lərinizi də 050-291-42-42 telefon nömrəsinə də yaza bilərsiniz. Firdos, hər şey gözəldir, hər şey yaxşıdır. Dünənki efirdən sonra da, yəni gördün də gələn SMS-ləri də maşallah olsun, o gələn zəngləri də hər biriniz var olun və bugün də
belə deyək də, o gözəl mahnılardan hər bir tamaşası zövq alacaqlar. Təbii ki, zövqlər müxtəlifdir. Hər kəs hər kəsin xoşuna gələ bilməz. Bəli, kimsə kimisə zövqüncədir, kimsə kimisə mahnısını xoşlayır, kimsə xoşlamır. Amma mənə elə gəlir ki, bizim efirə tamaşa edənlər, dəvət etdiyim qonaqların hər birinin ifasından zövq alırlar və bugün də çalışdıq ki, onların, yəni siz tamaşaçılarımızın zövqünü oxşayaq. Qonaqlarımızı istəyirəm dəvət edək ki, qonaqlarımızdan ilk olaraq, haradadır bizim qonaqlarımız? Elədirmi? İbrahim deyir ki, Las Vegas. Hara? Las Vegas. Las Vegas'a gediblər. Yox, elə buradadılar. İlk öncə elə gözəl bir müşahiyyətlə Tərlan dostumuzu dəvət edəcəyik. Tərlan Novxanı. Xoş gəlib, səfa gətirib. Haradadır bizim Tərlan? Haradadır Tərlan? Prodüserimiz, hara baxırsınız? Bizim qonaqlarımız bugün ümumiyyətlə belə deyək də, çox rahatdırlar. Nəsə bizim qonaqlarımız çox rahatdırlar. Bizim efirimizin vaxtı var axı, zamanı var axı. Niyə bu qədər rahatdırlar? Odur ki, mən istəyirəm elə deyək də, Tərlan, gəl, Tərlanı hazırlayırmışlar. Bir də, deyir, o filmdə deyir, Zəhra, gəl bir də. Tərlan, hər vaxtın xeyir olsun. Təqdimata görə musiqiçi qardaşlarımızla bir yerdə Mikayəl Səhəm minnətdaram və sizin dəyərli operatorlarınız maşallah bizi hər tərəfdən gözəl ekrana alırlar və həmişə olduğu kimi ən əsası da bizim dəyərli tamaşaçılarımızı, dəyərli izləyicilərimizi salamlayıram ki, o qızıl dəqiqələrini ayırıb Mikayələ baxırlar. Biz də buradayıq bu günləri. Allah hər birinizi var eləsin və sonda ən əsası qalıb bu Ramazan. Ramazan hər günü bir bayramdır. Əlbəttə. Ramazan bayramı münasibəti ilə və hər kəsi təbrik edirəm və Allahdan bütün tutulan orucuları, o kim ki qəlbində oruc tutmaq niyyəti var idi, tuta bilmir hansısa xəstəli ilə, hansısa bir problemə görə, onlara da Allahdan o qəlbində olan niyyətlərin ən yüksək dərəcəsində çatmağı diləyirəm. Təşəkkürlər bu xoş sözlər və Tərlan artıq belə deyək də bizim Kanal S-də olan mənim verilişimə dəvət alıb və bugün də sevə-sevə dəvət etdik. Hər zamanki kimi xüsusi o mahnılar ki var, tamaşaçılarımızın zövqünü oxuyacaq mahnılar. Biz dostuq, dost-dostun gərək yanında olsun. Əlbəttə. Yəni, Mikayəl, valla, həqiqətən səni üzvə demək olmasın, illərdir mən səni tanıyıram, sənin xətrün əzizdir. Yəni, sənin hörmətin böyüdür. Sən bizim qonşu kanallarda da çalışmışsan, fərq eləmir. Bu günlərdə harada olsun, yenə də biz səninlə bir yerdəyik, sənin yanındayıq. Maşallah olsun, bu Kanal S-də də bir möhtəşəm irəliləyiş var. Biz kənardan hiss eləyirik, görürük. Başda bu kanalın rəhbərliyi olmaq şərti ilə bütün xidməti olan hər kəsə minnətdaram ki, belə sizin verilişləri daha dəyərli eləyirlər. Təşəkkürlər. Bəli, bir qonağımız da var ki, mən o qonağımızla bərabər digər mənim həmkarım Mətanət Əlverdiyevanın proqramında bərabər biz qonaq olduq və belə deyək də, çox gənc ifaçılar var ki, o ifaçılarla mən bərabər istər mən öz verilişimə dəvət edirəm, istərsə də digər proqramlarda qonaq oluruq və qonaq qismində də mən müşahidə edirəm. Həmin xanımı mən görəndə, onun söhbəti, davranışı, səhnədə olan hərəkəti, ifası o qədər xoş oldu ki, qərara gəldik ki, elə mənim öz proqramıma da dəvət alıb. Bugün elə eyni rəq, təsadüfdən eyni rəq giymişik. Bəli, xoş gəlib, səfa gətirib, həqiqətən də fərqli bir ifa tərzi var, fərqli bir davranışı var. Ən əsas özü kimidir, digərlərini özünü bənzətmək istəmir. Elə o, Ajlandır. Ajlan gələcək, xoş gəlib, səfa gətirəcək. Müzik
hoş gelmişsin. Hoş gördük. Herkesin günü aydın olsun. Herkesi salamlayıram. Musiqiçiləri, sizi, qonağımız Tərlan Bey. Teşekkür ederim. Her şey yaxşıdır. Əladır her şey. Her şey əladır olmalıdır. Çünkü, belə deyək də, mən bir daha vurgulamaq istəyirəm ki, baxırsan ki, bir müğənni özün elə bir rəftarla da, yəni elə bir hərəkət edir ki, insan ondan qaçmaq istəyir. Lap gözəl nə qədər də yaxşı səsi olsa belə, amma onun o davranışı, o xasiyyəti, amma mənə elə gəlir ki, səni tanıyanların her biri Mikailin dediği kimi sənə yanaşır. Var olun, her biriniz hoş gelmişsiniz. Digər bir qonağımızı da dəvət edəcəyik. Vaxtımızı söyleyin dostlar. Çünki vaxtımız var. Aşıdan bugün sənin belə deyək də ərsəyə gətirdiyin mahnılar da var, kliplər də var və izləmə sayı da, mən dünənləri baxdım ki, kifayət qədər izləmə sayı da var YouTube səhifəsindən. Eyni zamanda sosial platformalarda da paylaşımlar olur. Bu başqa bir məsələdir. Amma mən bu sualı verməsəm olmaz. Çünki mən qonaq qismindəydim deyə aparıcıya müdaxilə eləyə bilmirdim. Amma dedim ki, Aclan gələndə mənim verişimə o sualı mütləq ünvanlayacağım. Tərlan, bax nə dedi Aclan? Dedi ki, zamanında mən yeni gələndə bu sferaya mənim uğurlarımı bir tanınmış parlaq ulduzlardan biri paylaşım elədi. Və sonra mən irəli gedəndən sonra həmin paylaşımı o ləğv elədi. Başladı silməyə, yoxsa? Sildi, yeri dibli silib. Çox maraqlıdır ki, bugün həmin adamla münasibətin yerindədir, yoxsa ümumiyyətlə bütün tellər də qırıldı. Bəlkə əvvəl dəstək olmaq istəyib. Qoy mən biraz o... Yox, mənim başa düşdüyüm nə oldu? Əvvəl dəstək olmaq istəyib, sonra baxıb ki, amanın yerini gəlib məni keçər. Məncə də elədi. Elədi mi? Mən yəni elə düşündüm. Onu mən elə fikirləşirəm ki, bağışlayın, sizin sözünüzü güllə kəsirəm. Mən elə fikirləşirəm ki, təbii ki, o Aclan xanım bizdən daha yaxşı bilər. Çünki ən azından o, onun üçün, belə deyək də, onunla münasibətlərində də fərq yəqin ki, hiss eləyə bilər sonradan. Amma nə bilim, nə dərəcədə düzgün olar? Yox, düzgünlüyünü indi demirəm, yəni o cür yanaşmıram. Amma mən bir şeydən də məsəl üçün yanaşım ki, əgər münasibətlərdə heç bir problem yoxdursa, ola bilər əvvəl-əvvəl mən ki, məsələ dəstək olum, sonra da artıq o tanınandan sonra baxım ki, ona ehtiyac yoxdur, onları ləhv eləyəm olum. Bu məsələ başqa məsələdir, Aclan. Yəni, mən o tərəfdən yanaşdım məsələyə, sözün açığı. Mən düzün deyəcəm, səmimi deyəcəm. Əslində, bizim onunla münasibətimiz yoxdur. Ümumiyyətcə, mən çox musiqiçilərlə, müğənnilərlə dostluq münasibəti uzaqdan, yəni salam, sağ ol. Çünki mən çox məclislərdə də iştirak eləmirəm, yəni klip, efir, belə. O sevdiyi üçün paylaşmışdı mahnımı, həm də ki, o bilirdi biz onu bəyənirik, yəni bizim evdə böyüklər bəyənir. Çünki o ən çox toy mahnıları ifa eləyir, ona görə bizim ona hörmətimiz var idi. Yenə də var, mən yəni özümə güvənən kompleksiz bir xanımam hər barədə. Sadəcə olaraq mənə hətta direktimə də yazdı ki, uğurlar yolun açıq olsun canım. Mahnımı dəfələrlə paylaşdı, yəni mən istəməmişəm özü bəyənərək. Sonra mən Allah Kərim mahnım vardı, o sosial şəbəkədə filan tutdu, həmçinin YouTube kanalımda da. Sonra baxdım ki, mənim aranjımanımla bir tanınmayan bir ifaçı bəyəndiyi üçün onu paylaşdı. Mən də heç bir şey demədim, hətta mənə dedi ki, bəs halal elə, dedim, zaten mahnı mənim deyil, yəni oxuyursan özün bilərsin. Bu arada məndə trenddə idi o mahnı, həmin ərəfədə götürdü oğlanın oxuduğu ifanı paylaşdı ki, yəni mənki düşsün biraz. Amma bu mənim xəbərim yox idi doğrudan, başladılar mənə atmağa ki, bəs belə deyil, sonra mənə yazdığı o mesajı, yolun açıq olsun filan, onu sildi iki tərəfdən. Yəni, mən başa düşdüm ki... Xanım ifaçıdır. Əlbəttə, xanım. Zaten xanımlardan gözləyirəm belə bir şeyləri mən. Bəylərdən gözləyirəm. Yəni, kişi niyə deyiləsin, nə onu? Yox, kişilərdə də olur. Hazırda qısa reklam fasiləmiz var, amma təklif edirəm ki, reklamlardan dərhal sonra Aclanın bir ifası ilə qayıdış edək. Daha sonra deyəcəklərim var hər iki qonağımıza. Reklamlar. Getdim deyə birdən yıxılacağımı sandın mı mənim? Heç yorma özünü, artık sahibi var ellerimin. Mən hər dəfə əff eylədim, sən eylədin bax bizə. Mən hər şeyi məhv eylədim, sən yanımda qal deyə. Sevmək qadağım olsun, sevdin məni bitirdin. Allahım səni unutsun.
sandın benim. Hiç yorma özünü artık sahibi var ellerimin. Ben her defa affeyledim, sen eyledin bunu bize. Ajlandan hükümdar, yani hükümdar, elə de mi? Bəli, hükümdar Elçin Məhərəmovun mahnısı, bəstəsi onundu, musiqisi de onundu. Aranjman İlkin Həsən. Bu ilk addımlayanda, yeni gələndə mən səhnəyə, onda ilk mahnımdı bu. İlk mahnım bəli, bu? Bəli, 3 il əvvəl ifa etmişdim bunu, onda elə də bəyənilməmişdi. 2-3 ay əvvəl bu mahnı gördüm ki TikTok'da, Instagram'da belə. Niyə görə? O bəyənilməmək demək. Sadəcə olaraq ilk gələndə tanınmamış olmağın da belə deyək də. Bir vaxt tanınmaq onun avantajı bir başqadır. Bir də var ki, birdən-birə sən gəlmisən və hələ ki o dinləyiciyə yatsan. Yavaş-yavaş o pillə-pillə. 36 nəfər abunəm var idi. Həm də ki, efirə də heç çıxmamışdım bu mahnını. Mən ifa eləyəndə sonradan gördüm ki, bəyənilib, paylaşılır tez-tez. Biz də onun remixini təqdim etdik. Xeyirli. Gözəl də alınıb. Çox sağ olun, təşəkkür edirəm. Var ol, avasına qüvvət. Hə, bir qonağımız da var. O qonağımız indi bilmirəm, danışacaqlarından başa alovlu olur. İndi bilmirəm, danışmadıqca, belə deyək də, suskunluq yaranır. Sonra birdən-birə dənizin tufandan əvvəlki sakitliyini pozmaqdır o. Amma gəlsin, görək, bu gün də deyəcəkləri var, oxuyacaqları da bir başqadır. Luna gələcək, Luna Gomez. Luna, xoş gəlmişsən, səfa gətirmişsən. Hər vaxtın xeyir olsun. Salam, mən də salamlayıram bütün qonaqları, bütün tamaşaçıları, Tərlanı, dəyərli dostumu, illərin dostumu, Ajda xanımı. Ajda xanımla ilk dəfədir görüşürsən. Bəli, ilk dəfədir görürəm. Ajda ilk dəfədir səndə. Bəli, bəli. Yəni, görmüşdün ümumiyyətlə, mahnıları dinləmsən. Üz-üzə gəlməmişik, amma əlbəttə işitmişəm. Mahnıları dinləmsən. Hər şey yaxşıdır mı? Tərlan mənim, bir dənə söz deyim, Tərlan demədi, mən olan yerdə heç vaxt demədi. Mən ilk səhnəyə gələndə məhz Tərlandan məsləhət almışam. Tərlan məni müəllimə yönəldib. İstiqamət. Bəli, mən Tərlanın pərəstişkarı olmuşam da. Həmişə sən gedirsən, Tərlan mahnılarıma qulaq asıram ha. Bizim tədbirlərin birində idi, qoy mən danışım, tam ətraflı məlumatını verim də. Bir tədbirdə idik, proqramı alırdım mən də orada. Onda hamı kimi, bir tamaşaçı kimi Luna xanım da gəldi, bir çəkiliş elədi bizi ilə. Sonra onu səhifəsində paylaşdı. Mən də izləyicilərimə həmişə çalışıram, bacardığım qədər qarşılıq verib. İndi hərdən olur, baxa bilmirəm. Amma qarşılıq verdim, mən də öz səhifəmdə onu hekayəmdə yerləşdirdim. Sonra yazdı mənə ki, bəs mən də oxumaq istəyirəm, belə elə ora bura. Bəs bu barədə mən sizdən nəsə məsuliyyət almaq istəyirəm. Dedim, valla, mən sırf müəllim deyiləm, yəni mənim sahəm tamam fərqlidir də. Yəni mən sizin üçün mahnı yaza bilərəm, söz, yəni, sözlərin yazaram, musiqiyə biraz köməkliyi göstərə bilərəm. Amma mən durum yalandan sizə alladım ki, gətir mənə bu qədər pul ver, mən sənə üçün bunu eləyəcəm. Yox, mən bir yaxın dostumuz var, elə indi ki, mənim aranjmançılarımdan biri var, Vəfa. Vəfa konservatoriyada dərs keçir. Vəfaya yönləndirdim Lunanı. Dedim, yəni,
Biz siz etibarlı tərəfə yönləndirmək lazımdır. Əlbəttə, yəni, yalan... istiqamət verib də. Yəni, bəli, istiqamət verib, var olsun Tərlan. İlk tanıdığımlarım təşəkkür edirəm. Həmişə də deyirəm ki, lazımdır, mən nəyisə, nəyisə görə eləmirəm. Başqası olsa da şey dedim, Allah'da da bilər, deyərdi, aydın, gəl, duet oxuyaq. Aydındır, yox, Tərlanı mən illərdir tanıyıram deyə, sizdən öncə, qat-qat öncə tanıyıram deyə. Görünən dağa bələdçi lazımdır, şəxsən mənim üçün. Luna'ya dedim ki, Luna, hər şey yaxşıdır, dedi, yaxşıdır, amma hər şey yaxşı deyil axı. Axı, mən səninlə söhbət eləmişəm, bilirəm hər şey yaxşı deyil. Luna'nı bugün əsəbləşdirən məqamlar var. O əsəbləşdirən məqamlar da odur ki, Luna əsəbləşir ki, niyə bugün səhnə performansı olan, əslində səhnə performansı olan, kiməsə özünü bənzətməyənlər qalıb kənarda, amma səhnə performansını o qədər də bacarmayanlar bugün alladır tamaşasını və toyları da daha çox. Ən əsasdır ki, səsi də olmayanlar. Yəni, bugünkü gündə gedirsən, hər gün bir, düz deyə, mənə də deyən olub ki, hər gün bir müğənni çıxır. O söz biraz çox işlənilən bir sözdür. Amma baxırsan ki, aranjmanda 5 dənə səs bir üst-üstə 30 durub alladır tamaşaçıları. Səhnəyə, ümumiyyətlə, nə səhnə geyimi, səhnə geyimi, səhnə danışığı, səhnə mahnı, hamısı bir-birini tamamlamalıdır. Estrada oxuyan estrada kimi geyinməlidir, muğam oxuyan muğam kimi geyinməlidir. Məsələn ki, bugün mən bilirəm ki, mən bugün hansı janrı oxuyacam və ona uyğun geyim geymişəm. Hərdən mənə deyilər ki, sən mini geymsin. Deyirəm, mən rap oxuyuram səhnədə, neyəcəm, uzun platya geyinib çıxmayacam ki, paltar geyinib. Yəni, uyğunlaşdırırsan. Uyğunlaşdırmaq lazımdır. O, belə danışığından azad adam oxuyursan. Azadam da, mən həmişə azad olmuşam. Yox, yox, bir başqa tərəfdən bir azad adam. Mən həmişə azadam. Yox, həmişə azad olmamısan. Siz deyirsiniz ki, sevgili olanı sevgi. Yox, mən həmişə azad olmuşam. Mənə heç bir kişi deyə bilməz ki, ora getmə, bura get. Niyə o zamanında deyiblər? Xeyr, mənə heç kim deyiblər. Qadağalar olur. Yox, mənə qadağalar olmayıb heç vaxt. İnsan özü-özünə... Məni danışdırma, da. İnsan özü-özünə qadağa qoymalıdır ki, mən bunu eləyə bilərəm, bunu eləyə bilmərəm. Amma indi, belə deyirdi, çox azadsan, istədiyini eləyirsən. Mən həmişə azad olmuşam. Yox, ötən dəfə gələndə bir təxmini bir 2 il bundan öncə gələm. Hə, deyirsən ki, indi bu dəqiqə həyatında heç kim yoxdur. Məsələn, mən dolağa yolla gəlirəm, sən birbaşa... Profesyonallıq. Belə həyatımda neynimik? Yoxdur da, neynimik? Yəni, yoxdur da, yəni, yox, cəmaat bilsində yoxdur. Bəlkə birinin, belə deyək də, gözü düşüb, deyir ki, mənim xoşum gəlir Luna'dan. Ərə verməkdən. Yaxşılıq edirəm, nə qardaş, yaxşılıq edirəm. Məni xoşu gələcək, sabahdan deyəcək ki, ora getmə, oradan şəkil at, buradan video call elə. Mən oturub duran insan deyiləm. Məni ipimə odun yığma bir çətin məsələdir. Hə, özü itiraf edirəm. Kişi ona görə gedib. Mən səhnə adamıyam, mən axşam da səhnəyə gedə bilərəm. O əslində ən gözəl mesaj deyə, yəni məni belə qəbul edir. Efirə də gedə bilər, məni belə qəbul eləsə, hə, o da biraz çətin məsələdir. Valla, indi bilmirəm, Allah kim qəbul edirsən, canını sağ eləsin. O birbaşa mesaj idi. Mən şəkil atmıram. Sən soruşma, mən harada ya? İnsan əgər etibar üstündə münasibət qurulursa, qurulacaq. Yalan üstündə münasibət qurulacaqsa, o qırılacaq bir yerdə. Yox da, etibar deyəndə ki, bu kişi bilməlidir. Əvvəl məni tanısın, soru sevsin də. Məcburda promoy sevsin. Sən bu sözlərindən sonra kim talib çıxacaq? Ay, heç kim. Onu gələ axtaraq bir İndoneziyadan falan bir nəfər. Ay, oylar. Dilin film bilməsi. Hər şey olabilir. Allah mənə öz ruzumu bu sənətimdə versin. Mənim heç kim, heç bir kişiyə ehtiyacım olmasın. İstəmirsən ki, kiməsə ehtiyacım. Yox, hər şey. 5 manat ver ora gedim, mənə maşın al. Özüm olacam da. Yox, 5 manata görə yox ki. Yox, dəstə də yaxşı şeydir. İnsanı duygular var. Mən belə deyək də, qulaq sirdaş, belə deyək, yoldaş olmuşam ki, eşitmişəm, eşitdiklərindən söyləyirəm. Ötən dəfə müsahibələrin birində də deyəsən söyləmişdin. Ailə qurub Türkiyədə yaşamsan. Uzun müddət olub o, yoxsa? Övladım da Türk vətəndaşı yol atası. Yəni, qayda qanunla. Sonra da alınmayıb, ayrılmışıq. Bəzən elə şərhlər yazırlar ki, müğənnilik üçün ailəni dağıtmaq. Xeyr, elə bir şey olmuyor. Mən nə də ki, çox yaxşı bir insan idi. Savadlı, ağılı. Sadəcə olaraq, mən ifaçılığa ayrıldıq 5 il sonra başladım. Hətta 6 il. Yəni, pul qazanmaq üçün başlamamışam. Mən musiqini çox sevirəm. Ona görə. Sadəcə olaraq tutmadı, ayrıldınız. Hə, xəsiyyətlərimiz tutmadı. Rəsmən 2 il evli qaldıq. Biz sonra evliliyi bitirdik. Onu bir müddət ailədən, qohumlardan gizlətdim mən.
Ama ayrı yaşamış. Daha indi biləcəklər. Zaten bildiler. Sonradan da demedim ki, mən əslində çoxdan ayrılmıştım. Sonradan dedi ki, biz ayrılmışdıq zaten, sonra yoxladıq uşağa görə, yani alınmadım. Biz ara sıra danışırıq, yani dost münasibəti kimi, görmürük birbirimizi. Yani mən ifaçılığa görə bu sənət üçün ayrılmamışam. Bəzən elə acı sözlər yazırlar ki, çoxsu da deyir ki, halaldır düz deyirsən. Yani mən əslində orada başqa mənada demədim. Yani o mənada dedim ki, mən ailəli olsaydım, heç vaxt müğənniliyi etməzdim. Bəzən olur 12-də studiyaya gedirəm. Elə çəkilişlərimiz var ki, 4-də bitir, 5-də bitir, səhərə yoxun. Mən elə bir kişini qəbul edə bilmərəm, otursun evdə, mən... Bircə də, baxın. Deyir ki, mən elə kişini qəbul edə bilmərəm ki, mən saat 4-də, 5-də gəlim. O da onu qəbul eləsin ki, mənim ömür gün yoldaşım saat 5-də səs yazma studiyasına gəlir. Bayağı dediyim söz. Ayrıldığına görə azadsan deyə. Azadam, amma sevdiyim insan var həyatımda. O da ki, mən onu maddi baxımdan sevmirəm. İllərdir artıq biz bir yerdəyik. Yəni, istəsəm mən ailə quraram. O istəyir ailə qurmaq, amma sənətimi qəbul eləmir, mən də. Həmçinin mən də istəmirəm ki, onunla bilirəm, ailə qursam, mən bu sənəti tamamən, hətta YouTube-dakı kliplərimə qədər siləcəm. Mən elə bir kişini qəbul edə bilmirəm ki, otursun evdə məni gözləsin, mən çəkilişdən gəlim saat 3-də, 4-də. Yəni, Azərbaycan kişisi elə olmamalıdır da, qadağaları olmalıdır, öz xanımın bütün milyonların qarşısında paylaşmamalıdır. Mən elə kişiləri bəyənirəm. Bəli. Yəni, xarakteri bəyənirəm. Deməli, tam fərqli-fərqli, Luna ilə tam fərqli-fərqli düşünürsünüz. Amma mən düşünürəm ki, sponsorlarımız haqqında danışsam daha yaxşı olacaq. Bu anda xüsusi sponsorumuz Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir Sasna. Laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Və Sasnanın məhsulları Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satış edir. Keyfiyyətə də söz ola bilməz. Sasna bir brenddir, Azərbaycan brendidir. Əlaqə saxlayın və Mikailin adından da Sasna şirkətinə sifariş edənlərə xüsusi endirimlər olacaq. 055-244-31-64, 070-353-53-27. Digər sponsorumuz NTU Butikdir ki, xanımlarımızın sevimli məkanıdır NTU Butik. Luna, Aclan, siz də üst tutun. Aygün Moğlu'nun, Başkanov qəsəbəsi Aygün Moğlu'nun 3-cü mərtəbəsində yerləşir. İstər iri ölçüdə, istər kiçik ölçüdə, bütün ölçülərdə ziyafət geyimləri var. Çox münasib qiymətə, çox zövqlüdür. Əlaqə saxlayın sizdə, dəyərli tamaşaçılar. 051-968-82-82, 099-968-82-82 nömrəsi ilə. Təşəkkürlər NTU Butikə. Digər təşəkkürüm Buta Sofa Divan Kresto Fabrikinədir ki, hər növ Divan Kresto satışı da var, sifariş də edə bilərsiniz. 077-717-1119, 077-717-1119 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər. Vaxtımız nə qədər qalır? İFA vaxtımız qalırsa İFA'ya Luna'nın pərəstiş etdiyi tərlandan gözəl bir İFA'nı dinləyəcəyik. Buyur, meydan sənin. Sevgi payımsan, eşk humayımsan, ömrümə yazılan bir ömür sirdaşım ol sən. Bir istəyim var, bir diləyim var, hər iki dünyada həyat yoldaşım ol sən. Hər iki dünyada həyat yoldaşım ol sən. Qəlbimdə olan sevgi məhəbbət mənə bəsdir. Allah tərəfindən verilən ən gözəlizdir. Bir halda bizim yollarımız eşq yoludursa, sənsiz yaşanan hər günüm hər anım əbəsdir. Sənsiz yaşanan hər günüm hər anım əbəsdir. Sevgi payımsan, eşq humayımsan, ömrümə yazılan bir ömür sirdaşım ol sən. Bir istəyim var, bir diləyim var, hər iki dünyada həyat yoldaşım ol sən. Hər iki dünyada həyat yoldaşım ol sən.
Öz sevdiğin insan itirerse üzü gülmez. Heç gəmli hekayet bu kadar ağlına gelmez. Elbette ki öz sevdiğini kıskanar aşık. Heç bir kəs ilə paylaşa bilmez, bölə bilmez. Heç bir kəs ilə paylaşa bilmez, bölə bilmez. Sevgi payımsan, eşk humayımsan, ömrüme yazılan bir ömür sirdaşım olsan. Bir isteğim var, bir dileğim var, her iki dünyada hayat yoldaşım olsan. Her iki dünyada hayat yoldaşım olsan. Sevgi payımsan, eşk humayımsan, ömrüme yazılan bir ömür sirdaşım olsan. Bir isteğim var, bir dileğim var, her iki dünyada hayat yoldaşım olsan. Her iki dünyada hayat yoldaşım olsan. Ela, Luna sözleri gördüğündə her ona iki dünyada hayat yoldaşım olsan. Mənalıdır, sözleri gördün. İki dünyada hayat yoldaşım olsan. Kişi istiyor ki... Bir kadın olsun hayatında. Yok, bir kadın olsun, o kadın da... İnanan bunun... daşa dönsün. Yok, bir dakika, darıxma da. İnanan daşa yedan... dönsün. İndi dönersen ha daşa, darıxma. Elə kişiler de var. Elə kişileri görürük biz məclisdə. İnanan daşa dönsün. Burada biri, orada biri, evdə biri. Açıqlayacağım. Reklamlardan sonra... Açacağım sandığı, tekeceğim pandığı. Görmezsiniz, bilin ki daşa dönür. Reklamlar. Yedin kurtardın de elhamdülillah. Çöreği yendin.
papuriler səsləndi. Papuri şəklində bizim qulaq yaddaşımızda olan, illərdə eşitdiyimiz mahnılar. Çox gözəl. Var ol, bax, bu cür. Aha. Və əsl Bakı mahnıları. Çünki mən bir söz demək istəyirəm. Biz bu mahnıları oxumadıqca, bizim üzdən ıraq bədxalq qonşularımız, düşmənlərimiz bunları götürür, öz dillərində oxuyurlar. Mən istəyərdim ki, nəinki mən, başqa müğənnilərimiz də bizim mahnıları, bizim Allah rəhmət eləsin, sənətkarlarımızın mahnıları müraciət eləsin ki, onlar bilməsin ki, bizim mahnılar sahibsizdir. Yəni, sən də bax bunu öz tərzində oxudun və bu mahnılara yeni nəfəs, Luna nəfəsi. Bəli, yeni nəfəs verdin. Bəli. Nəfəs yox, Luna verdi, Luna nəfəsi. Yox, nəfəs deyəndə nə olar ki? Sevmirəm də, Luna pisdir ki, neyinirəm nəfəs? Yox, deyirəm ki, yeni nəfəs verdin. Hə, bilirəm, sən sözü ara gətirirsən. Mən heç yerə götürürəm. Deyir, ağıllı insan sözün yarısından başa düşər. Yox, ben, olmaya sənin bizim nəfəsinlə münasibəti yaxşı. Yox, mən ona belə, o biraz... Təzə-təzə mən başlayanda, mən ondan qabaq efirlərə çıxmışam da, gəldi qabağıma bir restoranlar, bir də, Luna, sənsiz, biz bir yerdə olmalıyıq falan, dəstək olmalıyıq, mən də təzə gəlirəm sənətə. Sonra Səbinə Selcanın ad günündə Dəniz Firudinli, hamısı gəldi, görüşdü, Luna çıxı. Bu, o... Geyinib, belə-belə gedib. Dedim, ay nəfəs, dedim, sənin bir salamın, kəlamın yoxdur, sən mənim qabama qaçan nəfəs üdündə. Yox, dedim, Allah şükür ki, dedim. Çünki onlar bugünkü gündə çox sadədir. Dedim ki, mahnılara nəfəs vermək. İndi sənin bir kəlmə başqadır, mənim də indi yanıq, mənim də ürəyimdə sözlər var axı, mənim də öz şeyim var da. Mən biraz kinli insanam. Kinli insansan. Mən yaxşılığı da unutmuram. Heç vaxt. Bəli, dedim, Təlan müəllim mənə təzə-təzə. Bəli, onu heç vaxt unutmuram. Bəli, biz heç nəyi unutmuruq, reklamları da unutmuruq. Reklamlardan dərhal sonra Aclanın gözəl bir ifası ilə qayıdış edəcəyik. Reklamlar.
geçtir hayat olsun. Yaşayabilmem rahat olsun. Döner dalga her saat olsun. Kalmış amahlar gelmedi. Döner dalga her saat olsun. Kalmış amahlar gelmedi. Yağdı beyaz kar gelmedi. Harda kaldı yar gelmedi. Yollarına baka baka kaldım. Çektim intizar gelmedi. Yağdı beyaz kar gelmedi. Harda kaldı yar gelmedi. Yollarına baka baka kaldım. Çektim intizar gelmedi. Yağdı beyaz kar gelmedi. Harda kaldı yar gelmedi. Yollarına baka baka kaldım. Çektim intizar gelmedi. Yağdı beyaz kar gelmedi. Harda kaldı yar gelmedi. Yollarına baka baka kaldım. Çektim intizar gelmedi. Güzel mahnılardan biri səsləndi. Bu mahnını çox istəyirəm. Dünən də elə belə deyək göz gəzdirirdim bu mahnılarına. Ümumiyyətlə bilmirdim, yəni repertuarına daxil etmişsən bu gün ifa edəcəyin. Zaten Tərlanın ifa etdiyi bütün mahnıları mən bilirəm. Çünki biz birimizi izləyirik deyə paylaşımlarımız da olur. Eyni zamanda Luna'daki maşallah olsun. Luna'nın yaxşı. Aha, məlumat verirlər ki, SMS-lərimiz var. Oxuyaq həmişə olduğu kimi. Aha. Yazırlar, salam, hər vaxtınız xeyir olsun. Bugün Zülfəliyeva Ləman Eyşən qızının 9 yaşı olur. Nənəsi Elmirə, atası Eyşən, bacısı Fatimə, anası Nurana, bibiləri Elnarə və Gülnarə təbrik edir. Salam olsun sizlərə, maşallah, Mikail, super. Salyandan Əzzağa salam, maşallah. Gitara ləzzət elədi, yenə tapşırdın sən. Yenə tapşırdın ki, yazsınlar. Yox, yox, hərdəridir. Salam Mikail bəy, necəsiniz? Allah sizi qorusun, belə verilişlərin həvəskariyəm. Hər dəfə də baxdığınızda ürəyimcə olur. Belə verilişlərin vaxtını çoxasa daha yaxşı olar. Allah verilişiniz uzun ömürlü eləsin. Yevlax rayonu Ərəbbəsirə kəndindən Bəxtiyarov Vahid oğlu yazıb. Necə? Aclan da bir tərəfi Səlyanlandı. Hə, mən onu. Ola bilər Səlyanlandı. Salam, mən sizi... Sizə Peterdən baxıram, Ülvi Fətəliyev, Zərdablı, 32 yaşım var, Aclan xanımdan xoşum gəlir, razı olsa Bakıya gəlim, elçi göndərim. Valla, sonra deyərsiniz ki, axtaran mən edim, axtaran elçi çıxdılar. Aha, yəni mən, adınız necə oldu? Ülvi Fətəliyev. Ülvi Fətəliyev, sözünüzü çatdırdım. Bu da deyim, bəxtim yoxdur. Bəxtim yoxdur, axtaran mən idim, elçi buna çıxdılar. Hə, sən axtarırdın, bircə də yox, SMS-lərimiz var. Bax, gör, Luna üçün gəlir. Salam, hər vaxtınız xeyir olsun, mən sizə Salyan rayonunu Şorsuludan tamaşa edirəm. Qonaqlarınıza salamlarımı çatdırın, zəhmət olmasa. Təşəkkürlər, qonaqlarımıza da çatdırdıq. Hər vaxtınız xeyir olsun, mən Nəfəs xanımı çox sevirəm. Onu yenə çağır, kimdirsə, kimdirsə. Ağaz, prodüserdə 100%. Kimdirsə, aha. İndi bilmirəm nömrəsini, amma nömrəsində bir baxa tamaşa edəyək. 47-43 nömrəsində sonunu mən söyləyirəm. Hər vaxtınız xeyir olsun, Mikail bəy. Tərlan dostumuzu gördüm, sevindim. Onun duet ortağı hanı bəs yazıblar, Qadir yazıb. Birdir, ikidir, maşallah o qədər duet oldu. Duet oldu, indi kimi nəzərdə tutursunuz? Hansı duet oldu? Onu yazsın da, onu yazsın, görək hansı da oldu. Əsas sonuncudur, indi baxan da tərlə. Hər vaxtınız xeyir olsun, Azərbaycanımızın gözəl güşəsi Qubadan salamlar. Nə gözəl qonaqlar çağırmışsınız, Luna xanıma deyin, vəfadır yazan. Vəfa kimdir? Sağıllı olsun yəni. Vəfadır yazan, yazıb, aha. İzləyicilərim dəyəyim. Eyni zamanda, digər SMS-ləri göndərməyin də, o birilər itir axı, Elvin. O birilər itir, sonra oxuya bilmirəm. Hər vaxtınız xeyir olsun, Ağsudan Nurlandı yazan, sizə tamaşa edirəm.
yox idiniz, Kanal S-də gördüm, çox sevindim. Aclan xanımı çox sevirik yazıblar. Nurlan yazıb Ağsudan. Mən də onları sevirəm. Təşəkkür edirəm. Eşq olsun. Hər vaxtınız xeyir olsun. Mikail bəy, nə gözəl qonaqlar çağırmısınız. Tərlan Novxanıdan meyxana desin. Tərlan Novxanı, Tərlan Novxanı meyxana desin. Əbədim bizim Novxanıdan meyxana. Novxanıdan meyxana desin. Hər vaxtınız xeyir olsun. Şəkidən qucaq dolusu salamlar. Hər birinizi salamlayıram. Xarı bülbülə salıb. Tapşırırsan sən gələndə. Sən gələndə tapşırırsan bu esim. Aha. Hər vaxtınız xeyir olsun. Biz sizə Maştağadan baxırıq. Ayşəndir yazan. Bugün kızım Lalənin 10 yaşı tamam olur. Qonaqlarınız onu təbrik etsin yazıblar. Təbrik. Bəli. Təbriklər. Özü də mənim repertuarımda desən bugün doğum günüm mahnım doğmalıdır. Varsa ifa eləyəcəksən. Onu bütün elə ad günü olanlara həsr eləyərəm. Vaxtımız varmı elə ifaya? Amma bircə dəqiqə. Axı sonra nə idi adı o yazanın Peter'dan? Yəni buradan yazmayıb. Adı yazımda deyil. Adı yaxşı bir də baxaq. Aha indi yaxşı cavabı səsləndir də. Axı evlənmə. Hə dedi ki Bakıya gəlin. Tamam uram uram. Bircə dəqiqə bax. Bircə dəqiqə bax yenə. Hə salam mən sizi Peter'dan baxıram. Sizə yəqin yazmaq istəyib. Siz Peter'dan baxıram. Ülvi Fətəliyev 32 yaşım var. Hə Ülvi bəyə mən xoşbəxtlik arzulayıram, amma mənim ailə qurmaq fikrim yoxdur. Allah onu xoşbəxt eləsin. Aha. Ülvi, 32 yaş. Bəxtli bir dəfə. Bu tərəfə də baxa bilərsən. Necə? Yox. Yəni? Bəxtli bir dəfə sınaq. Yox, yox. Buna gec gəlib də, qardaş o bəlkə o vaxtı. Hə, bəlkə ola bilər. Yəni, baxmışsınız da Azərbaycan filmi var, o olmasın, bu olsun. Yönləndir də. Ajdan olmasın, Lun olsun. Yox, canım, o deyil. Necə? O deyil. Tam fərqli. Sən nə oldu bu gün ancaq elə cəmatın nəfəsini kəsirsən? Yox, yox. Söz soruşuram, cavab ver də. Elə məşğulsan nəfəs kəsməklə. Aha, pencəyimi də düzəldim. Mən Moskva bitir istəmirəm axı, isti zonalar, isti. Mən istiliyi sevirəm. Bakı şəhərim, mənim mərkəz. A, demir ki, səni aparıram Peterə. Yox, yox, yox. Bəlkə gəlib yığışacaq, qalacaq sizdə. Yox, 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 atam alınmır. Yox, yox, alınmır. Alınmaz, alınmaz. Vaxtımız nə qədərdir? Var, vaxtımız var. Gəlin Tərlanı dinləyək. Tərlanı, o ad günü mahnısı hazırdır mı? Görüm odursa o. Var, deyir özümüzdə var. Buyuram, ad günü olanların şərəfinə səslənsin. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, getsin anı yanımda qalqanın tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, getsin anı yanımda qalqanın tək sənə qaynasın. İstəmədi, dəqiqə gedir, saat gedir, yaş üstünə yaş da gəlir, davam eləyir, həyat gedir. Sıxıntılar hərdən olur, çətinliklər hərdən olur, onda da səbr eləyirik, hər işimiz rahat gedir. Sıxıntılar hərdən olur, çətinliklər hərdən olur, onda da səbr eləyirik, hər işimiz rahat gedir. Biz istədik, istəmədi, dəqiqə gedir, saat gedir, yaş üstünə yaş da gəlir, davam eləyir, həyat gedir. Sıxıntılar hərdən olur, çətinliklər hərdən olur, onda da səbr eləyirik, hər işimiz rahat gedir. Sıxıntılar hərdən olur, çətinliklər hərdən olur, onda da səbr eləyirik, hər işimiz rahat gedir. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, getsin anı yanımda qalqanın tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, getsin anı yanımda qalqanın tək sənə qaynasın. Səni yanımda yoxsan niyəsən, yetər ki sən yanımda ol, sənən gözələ deyəsən. Gəlmək istəsəydin əyər, sən məni tək qoymaz idin, baxmaz idin uzun yola, ən uzaq məsafəyə sən. Gəlmək istəsəydin əyər, sən məni tək qoymaz idin, baxmaz idin uzun yola, ən uzaq məsafəyə sən.
gözlerim axtarır seni, yanımda yoksan niyəsən, yeter ki sen yanımda ol, senen gözəl ediyəsən. Gelmək istəsəydin əgər, sen beni tək qoymaz idin, baxmaz idin uzun yola, en uzaq məsafəyəsən. Gelmək istəsəydin əgər, sen beni tək qoymaz idin, baxmaz idin uzun yola, en uzaq məsafəyəsən. Günün əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Doğum günün əzməsi çaldı, oynayanlar oynasın, geçsin anlı yanımda qalqanım, tək sənə qaynasın. Tərlan, dostum, bu nə qəşəng sözlər, qanı qaynayan vaxtı bu nə sözlər idi deyirsən ki, hamı oynasın, çıxıb geçsin, amma bizə sən qal. Doğum günün nəğməsi çal, sözlər deyil, başım. Bu hamı oynasın, amma hamı geçsin, oynayıb geçsin, bizdə sən yanımda qal. Hə, bir də sən yanımda qal, əslində yaxşıdır da, doğum günün nəğməsi çal. Yəni qonaqları yola salasan mənə qanım sonra. Tək sən, qanım tək sənə qaynasın. Bəli. Hə, başa düşdün, yəni oynayanlar oynasın, qanım tək sənə qaynasın. Doğum günün nəğməsi çal, qanım tək sənə qaynasın. Geçsin amma yanımda qal, qanım tək sənə. Doğum günün nəğməsi çal, qoy oynayanlar hamı oynasın. Mən də onu deyirəm. Hə, də çıxsın, yəni hamı gedirsə geçsin, yetər ki sən yanında. Bizdə sən qal. Həm də sevdiyi insan üçün. Əlbəttə ki sevdiyi. Burada indi o, belə deyək də, o sətir altı mesajlar var da təbii ki. Aha. O sətir altı mesajların bir hissəsini də bir neçə dəqiqə bundan öncə... Yo, mən əslində yazdığım mahnıları oturub, məsəl üçün, düşünürəm, baxıram ki, çalışıram ki, şablon sözlərdən istifadə eləməyim. Yəni, bu istər-istəməz bu şeiriyyatda belədir ki, bizdən qabaq, yəni, sənətkarlar, Nizamisi, Füzulisi, daha elə yazılar yazıb qoyub gedib ki, biz daha neynəsəkdə onlar olan deyilik. Amma ən azından bugünkü günün gündəmində deyək ki, mahnılar yazılır, sözlər yazılır. Baxırsan hərdən çox belə təəssüflənirsən ki, bərbad gündədir. Baxırsan elə eyni söz, eyni mövzu. Bunda yazılan mahnını getdi başqasına da yazdı. Bizim elə yazanlarımızı deyirəm, bu gündəmdə olan mahnı yazanlar. Baxırsan ki, biraz yəni Nurjen olmur ki, biraz başımızı işlədək. Daha fərqli. Bilsən, bu mütaliyədən asılı. Ya bizə mən elə fikirləşirəm ki, o sözü yazan insan, mən məsəl üçün bədahətən söz deyirəm, sizə mənim üçün söz yazmaq, əslində mənim üçün söz yazmaq daha məsuliyyətlidir. Çünki mən bədahətən məyxana deyənəm, onsuz da onu deyirəm, orada da məsuliyyət hiss edirəm, amma yazanda daha məsuliyyətli olurum. Çünki bədahətən ani anda deyilir, yazılan isə bir müddətin var da onu yazmağa. Gərək fikir verəsən sözlərə. Yəni, şablon istifadə olmaq. Yəni, zaten belə deyək də, o məclislərə gedəndə də, mən hiss eləmişəm də, o dinləyici də hiss eləyir ki, yəni, bu dediyi, elə belə deyək də, elə belə sıradan olan sözlərdir və yaxud da bu sözlərdə bir məna var. Var, əlbəttə. Məclisləri demişəm, bir şey yadımdan çıxartmadan deyim. Bax, biraz bundan öncə elə gələndə, acıdan danışanda dedi ki, bəs mən zaten çox məclislərə getmirəm. Yəni, məclislərdə olmuram. Niyə? Bəs, çünki yaradcılıq ona görədir ki, məclisə gedəsən, pul qazanasan. Çünki mən estrada janrında oxuyuram. Tək tük var ki, 6-8 mahlarım. Onu da məcburən oxudum ki, yəni elə dinləyicilərim var ki, ritmik musiqlər istəyir. Olsun da, ən azından. Ona görə, məndən olsa mən daha başqa cür tərzdə oxuyaram. Yəni, hansı? Hansı tərz? Yəni, sırf estrada oxuyaram. Məsələn, o 6-8 mahnıları ifa eləyəndən sonra mənə daha çox başqa ölkələrdən təklif gəldi, getdim, toylar, məclislər, amma qapalı məclislərdə iştirak eləmirəm. Yəni, bunu mən sevmirəm ki, oturub mənə desinlər, filan mahnını oxu.
Yani ben Emir sevmediğim için ancak yarım saatlik öz repertuarımı gidip ifa edirəm. Gəlirəm, o da toylar, nişan belə. Yani indi bir külli miqdarda pul təklif eləsələr ki, aclan gəlsin, bir 10 nəfərdir, əyləşmişik. Eləyirlər. Elbette ki, dəfələrlə gəlir yani bizə zənglər. Mən hətta köməkçim Sərxana demişəm, o özü də, yani biz xəsiyyətimiz də eynidir. Bir-birimizi başa düşürük. O, mənə deməmiş, o məclisləri yani rədd cavabını verir. Mən nə qədər olarsa olsun, bunu tam səmimiyyətlə deyirəm sizə, getmirəm. Getmişsiniz. Yok. Yalnız yarım saatdir bir toylara geniş bir auditoriyası olan. Tabii ki ehtiyacım var mənim də. Çünki işimi mən təqdim eləmək üçün maddiyyat tələb eləyən bir işdir. Amma yani getmirəm. Çünki bir iki dəfə ad gündə, dostlarımın ad gündə iştirak eləmişəm. Yani xoşuma gəlmir. Ya bu xarakterdir deyək də. Xarakterim. Əslində mən bu xasiyyətimdən özümdə bezirəm. Ya mən belə deyim, yəqin ki biraz qoy bir qüvvət verim fikirlərinə. Yəqin ki xoşa gəlməz hallar olur. Ürəyincə olmur tədbir. Yox, elə söhbətlər olur bəzən, nə bilim, elə yəni elə insanlar var ki, mən xoşlamıram da o danışıqları. Yəni mən belə o əmri bəli, yəni öz konkret repertuarını seçib arzuladığını. Amma mən bir söz deyim ki, biraz da belə deyək də bu özünü bu yolda sınayıb. Məsəl üçün müğənni var ki, heç fonoqram oxumağı fikir üstünlüyü vermir də. İndi bu reallıqdır. İstəyir ki elə girsin ancaq canlı oxusun. Məsəl üçün öz mahnıları qaldı bir qırağa, başqa repertuarlar. Amma mən həmişə onun tərəfdarı oluram ki, yəni öz şəxsi fikrimi bildirim. Bir sənətçi öz repertuarından istifadə eləməlidir. Yəni istər toyda, istər ad günündə, istər efirdə bu canlı mahnıları aydın məsələdir. Təbii ki, hər gün toy müğənnisidirsə, bu canlı mahnıları oxuyacaq. Toyda da, orada da, burada da sifarişlə. Amma ən azından özü kim olduğunu göstərməlidir. Bu, belə deyək də, bu səndən qabaq və səndən sonra yenə də bu mahnılar təkrarlanacaq. Amma sənin qoyduğun hansısa bir yol, hansısa bir istiqamət sənə məxsus olacaq. Mən hər yerdə deyirəm ki, məsələn, mən Məyxan deyənəm, deyək ki, indi öz yolumda mahnılar, öz tərzimdə mahnılarımı oxuyuram. Mənim oxuduğum hansısa bir mahnını, lap 5 oktava səsi olan bir müğənni gəlsin, mən oxuduğum şirinliyi verməyəcək. Bəli, o sən deyilsən çünki. O olmayacaq da, yəni mənim məsələn o Özbəkistanda oxuduğum mahnını lap belə İbrahim Tatlıses oxusun. Mən oxuduğum şirinliyi verməyəcək. Nəyə görə? Çünki onun birincisi kimdirsə, o dad onda qalır. Bəli, bu sözünlə də sən İbrahim Tatlıses daşırsan. Nəysə, biri nəfəsə söz deyir, biri İbrahim Tatlıses. Yeri gələndə mənə bandama ürək sözlərim var, az sonra söyləyəcəm. Amma istəyirəm ki... Necə? Reklamdır yenə. Yox, heç söhbət Vandamdan gedirdi. Aha, telefona baxaq görək SMS-lər söylüyor. Yox, Aclanın sözündən qüvvət, Aclan başqa söz demək istəyir. Elə imkanlı adamlar yığılıb məclislər təşkil edir ki, qapalı. Güya bunun səsini yoxlamaq istəyir ki, canlı oxuya bilirmi? Bir dənə oradan sarı gəlin oxu. Onun repertuarı estradadır. Muğam oxumur ki, o sarı gəlinsə, estrada oxuyana deyirsən. Məsəl üçün... Elə bil ki, alim qalır. Bu dəqiqə 5000 versinlər mənə, seygah toxuyaram. İndi baxır adama xarakterinə də. Salam, mən sizi Astaradan narahat edirəm, narahat etmirsiniz. Adım Şəhladır, Aclan xanımın fanatıyam, onu çox sevirəm. Buradan onu salamlayıram, Astaradan yazıblar. Şəhla xanım yazıb. Salam, Mikail bəy, Türkiyədən baxırıq, hərbçi qonaqları salamlayıram. Əsas da... Aha... Türkiyədən də indi. Türkiyədən salamlayırlar. Səhəri salamlayırlar. İstəyirlər əxtara tabi. Türkiyədə istəyir. İzmir olsa yaxşıdır. Mən, bircə dəqiqə, mən buradan üzümü tuturam. Afrikada, Hindistanda yaşayan insanlar. Oralar çox uzaqdır. Afrikaya mən yardım göndərmişəm. Telefon xəttində bir tamaşaçımız var. Bircə dəqiqə, alo. Alo. Alo, eşidirəm atam. Mikail Gülədin oğlu sizə eşidir. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Salamlayıram hamını, qonaqlarınızı. Biz də sizi salamlayırıq. Haradan zəng eləmişsiniz, adınız? Qusar rayonundan zəng eləmişəm. Qusar rayonundan. Buradan şimala salamlar olsun. Lola xanıma görə zəng eləmişəm. Bütün qonaqlarınıza can sağlığı, uzun ömür. Sağ olun, təşəkkürlər. Buyurun, Lola xanıma görə zəng edib, ürək sözünüz. Mən şəhid anasıyam. O bizə çox təsəlli verir, çox kömək gəlir o bizə. Əllərinizdən öpürəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
Çok sağ olsun Nuri Hanım, çok sağ ol canım. Siz de sağ olun. Var olun, var olun. Her iki terareti o. Melahat'in baldızıyam canım. Ha. Evet. Tanıdınız sağ mı? Sağ ol. Öpürüm seni. Var olasınız. Ellerinizden öpürü. Bütün şehit analarının karşısında baş eğirəm. Allah rahmet. Allah bütün şehitlerimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Qazilərimizdən də bax biri bizim nağara ifaçımızdır, mehmandır ki, gözün qurban verib o vətən müharibəsi zamanı. Var olun, sizin sayənizdədir bugün şad, xürrəm günlər. Salam qardaş, Göyçədən salamlayıram. Firdosi müəllim, Ələkbər müəllimi öpürəm sizi. Fəxri var olasan qardaş, imza Talib Səfiyarlı yazıb. Səfiyar rəhmətli, elədimi? Orada yol tapıb tapışırdınız. Eybi yox, eybi yox. Mən burdan üzümü tuturam xalam oğlanlarından, əmim oğlanlarından. Daim nəvələr. Orada özləriylə özlərlərini yaşayıblar. Mənə şimal zona deyirsiniz, mənim nənəm doğma, atamanısı Göyçaylıdır İnçə kəndindən. Hə, İnçədəndir. Hə, laf ki, İnçədən bizim dostlarımız da var. Cavanşir dostumu da salamlayıram. Digər SMS-ləri də oxuyarıq, amma istəyirəm ki, Luna'dan növbəti bir ifanı səsləndirək. Şimal oğlanları istəyərdim. Şimal oğlanları səslənəcək. Çünki şimaldan da zənglərimiz çoxdur, SMS-lərimiz çoxdur. Eləcə də Astaradan, bax, Ajnan xanımı salamladılar. Bir SMS var idi, Ucardan yazılmışdı, az sonra oxuyacam. Xüsusi ürək sözləri var, Tərlan Novxaniya dostlarımızdan. Buyuraq, şimal oğlanları səslənəcək. Arzu Abbasova. Hə, bizim Arzu. Bəli, təşəkkür bildirəm buradan Arzuya. Var olsun, bir dəfə yoxladım Arzunun yanında mahnı oxumağı.
Nadan Şivalın oğlanları səsləndi. Bir daha vurğulayıram 012-562-2123 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Canlı bağlantı yaratmaq üçün eyni zamanda öz ürək sözlərinizi, SMS-lərinizi 050-291-4242 nömrəsinə yazırsınız ki, mən də buradan səsləndirirəm. Baxan gözləriniz var olsun Azərbaycanımızın hər tərəfindən. Demək olar ki, bizə tamaşa edirlər şimalından, cənubundan, şərqindən, qərbindən və o gələn SMS-lərdən də biraz bundan öncə vurğuladım. Salam, ərvatınız xeyir olsun. Mən sizə ucardan salamlar deyirəm. Tərlan qardaşıma deyin ki, onu çox sevirik və bugün həm də mənim oğlumun ad günüdür. Orxanımı təbrik etsin, 7 yaşı tamam olur yazıblar. Bəli. Salam deyirəm mən də bütün ucarda yaşayan dəyərli dostları, dəyərli qardaşları, bizi dinləyən hər kəsi, Orxan balamızı da təbrik edirəm. Allah Taala gözəl günlər nəsib eləsin, atalan alıb ölsün. Yazırlar, salam Siyəzəndən salamlayırıq sizi. Adım Rüfətdir, qardaşım Fuadın ad günü münasibəti ilə təbrik etməyinizi xahiş edirəm. Təbrik edirəm mən Fuadı, Rüfət sənin adından da, doğmaların, əzlərin adından da. Salam Tərtər, Tərtərdən salamlar olsun. Hər gün sizə baxırıq, 7 gün edin, 5 gün yox yazıblar. Biz arada biz də istirahat edək də. Var olun, təşəkkürlər bu sevgiyə görə. Salam Tərlan bəydən bir canlı mahnı istərdim. Bərdədən Sveta xanım yazıb. Salam Mikail bəy, verişin uğurlu olsun. Bir də qonaqlarınızı salamlayıram. Sabirabaddan Zülfüdür yazan, eşq olsun. Yazan əlləriniz var olsun, baxan gözləriniz var olsun. Salam Mikail bəy, Hacıqabuldan salamlar. Aclan xanımı çox sevirik. Tez-tez çağırır. Bəşə prodüser tapışır. Sən hansı əldə yox, o eləməz elə şey. Hacıqabul tərəfdən deyirsən? Yaxşı. Ya zarafat edin. Sağ olsun. Sonra bir SMS yazanlar da inciməsinlər. Təbii ki, bu zarafatdır bu yazan. Maşallah, maşallah. Bax, sonra elə bilirlər ki, bizə bir şey söyləyib. Elə bilirlər mənim şəxsi nömrəmə yazırlar. Şəxsi nömrəmə yazmırlar. Bizim prodüserimizə 050-291-4242 nömrəsinə yazırlar. Və mən də bu SMS-lər ki var, bax siz yazırsınız, mən də bunları bax burada oxuyuram. İmkan daxilində. İmkan daxilində, çünki hər birində oxumaq qeyri-mümkün olur. Vaxt məhdudiyyəti var, əlbəttə. Aha, eyni zamanda digər SMS-ləri də səsləndirək. Daha sonra salam Əli müəllimdir yazan qonaqlarınızı salamlayıram. Bizim Qubamızın göz muncuğudur Luna yazıblar. Sağ olun. Əli müəllim, var olun. Hər vaxtınız xeyir olsun, Mikail bəy, necəsiz? Tərlan Novxanını gördük, amma duet ortağı harda? Qardaş, hansı duet ortağı? Adın yazın. Mənim duet ortaqları maşallah çoxdur. Bəlkə indi sonuncu duet Mina xanımdan oxumuşam. Yəqin ki də. Yəqin ki, Mina Hüseynli deyirlər. Nə bilim, valla. Gələn verilişdə. İnşallah ki, gələn verilişdə. Allah razı olsun. Hər vaxtınız xeyir olsun. Löşbatan qəsəbəsindən yazıram. Gülnar xanımdır yazan. Aclan xanımın mahnıları çox gözəldir. Özünü də yaxşı aparır, səhnəyə yaraşır yazıb Gülnar xanım. Təşəkkür edirəm, sağ olsunlar. Mən də salamlayıram hər birini, sevənlərimi. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Bərdədən sizi salamlayırıq. Mələş xanımdır. Mən sizdə 4 dəfə yazmışam və heç vaxt oxumursunuz SMS-imi. Mənim adımdan qonaqlarınızı salamlayın. Bugünə qismət imiş ki, bugün oxuduq SMS-ləri. Bugün oxuduq, hə? Bugün oxuduq. Bəli, bugün nəhayət oxuduq. Vaxtımız var. Bəli, mən istəyirəm ki, bu vaxtdan istifadə edək. Maşallah, Aclan xanıma da, eləcə də Lunaya da, Tərlan zatən, belə deyək də, hansı verilişdə olursa olsun, Tərlanın ünvanına xoş sözlər var, onun mahnıları sevilir. Eləcə də yeni olmasına baxmayaraq, Aclan da, belə deyək, bir 3 il vardı, elədir mi? 3 il olacaq. 3 ilə yaxındır ki, səhnəyə gəlişinə görürsən mi, bax, yazırlar davranışı, tamaşaçı gözü tərəzidir. Luna təsdiqləyər, bax, Luna mənim digər proqramlarımda da qonaq olub, həmin proqramlarda da görürsəm, o gələn SMS-lər, o səhnə davranışı vacib məsələdir ki. Bayaq dediyim söz. Bayaq dediyin kimi. Geyim, danışır. Geyim də, danışır da, tərz. Hər biri, hər biri. Bu şərtdir. Hər dəfə söyləyirəm. Gəlir yeni oxuyandır. Məsələn, müraciət edir, Aclan. Bax, nəyə söyləyim. Deyir ki, gəlim, ifa edeyim. O elə bilir ki, mahnıdan da əlavə, hər hansı bir səhnədə bir qeyradi hərəkəti eləsə, tamaşası onu sevəcək. Yox. Adam var ki, o hərəkət ona yaraşır.
adam da var ki, istersen neyin istersen, bir söz var ya, deyir, istersen ağzından quş tut, tutuzdura bilmeyeceksen. Eleler var ki, valla gece gündüz televizyadanlar. Aslında gece gündüz verirsen. Biri var ki, xasiyyatçı şen, dəli dolu olasan. Biri var ki, xasiyyatçı tüntü efirde özünü şen göstermek. Neyse bir zarafat eləmək istəyir, onu da tutuzdura bilmir. Adamda var ki, oynayır, bir de görür ki, tənge nəfəs oldu, nəfəsi kəsildi. Yani bu da var da. Bədən quruluşdan asılı, her adama da ləzginka yaraşmır axı. Sən ümumiyyətlə ləzginka oynayanda bitirinə yaxın, qətli tənge nəfəs olmursan. Həmişə su olur yanımda, oluram. Neçə dəfə nəfəsim tutulub. Nəfəsin tutulur, tənge nəfəs olursan. Nəfəs çatmayıb, oksigen çatışmazlığım olur. Nəfəs olsa da çatır. Aha. Onu sən dediğin nəfəs deyil, o oksigendir, mən dediyim. Narahat olma, yok, onlar her yerdə var. Sən dediğin nəfəslərdən her yerdə var. Sən odalov yağır bugün səndə. Sən bugün məndən nə istəsən, ay qardaş. O da bizim Azərbaycan, elə bilərlər ki, düşmən zadı. Vallahi uşaqlar, biz nəfəslə düşmən zadı deyirik. Özünü biraz yuxarıdan aparır. Mən çox sadə bir insanım. Ben əvvəl dediyin nədir, indi dediyin. Yox da o özünü çox yuxarıdan aparır. Mən elə insana sevmirəm. Qardaş, olduğun kimi ol. Yox, həqiqətən deyirəm, nəfəsi sadə bir his kimi. Çoxdan oxuyanlar var ki, muğam oxuyanlar olsun, sənəti. Hamısına salam melek, salam Lunaçıqa, salam. Salam melek isə Allahın salamıdır. Tərlan mən, harada məni gördü, salam Luna, salam. Ədalət şükürü olsun. Bülent Dadaşov bir dənə story paylaşdım, story üzündə paylaşdı. Yəni bu sadəlik çox gözəl bir şeydir. Naboru səni aşağı eləm, uca eləyir. Bir dənə salam verməklə səni zərif itmir. O söhbəti mən eşitmişəm, zərif... o əslində görməyib sizi. Zərif itmir. Aha, ya aşlan nə deyir, deyir, yəqin görməyib. O doğrudan elə qız deyir. Nə oldu, bütün o səhnədə olan, o kənarlarda, küncülərdə olanı görür, məni bu boyda Lunanı ayı görmür səhnədə olan. Şəbnəm xanım gözəlik mərkəzində idi, təsadüfən nəfəslə qarşılaşdı. Məni görməyən insan deməli gözləri kör olmaz məni görməsin. Amma salamlaşırıq, illərdir sanki insan bəzən olur ki, görmədiyi adamı görəndə elə bir istiqanlıq olurdu arasında. Öz bəyüz gəlmişik. Necə oldu? Bizim mənim qabağımda dəmişim, məni görmürsən. Mən sizə bir söz deyim. İnanın, siz səhv başa düşmüşsünüz. Mən oradaydım, sizi də tanımırdım. Siz Səbinə Seyircanın dörd el bundan qabağa atmadınız. Yox, onu demirəm. Bir dəqiqə qulaq asınız, mən sizə deyəcəm. Biz oradaydıq, ona başqa bir adam dedi ki, bəs qarşılaşmışsınız, salam verməmişsiniz. Mən qulaq misafiri olmuşam. O da dedi ki, yox, görməmişəm. Amma halbuki o gün məndə ilk dəfə gördü. Qarşıma elə qaçdı ki, yəni elə öpdü məni, qucaqladı. İlk dəfə idi qarşılaşdı. Düzəlir deməli, düzəlir. Yox, elə qız deyil, doğrudan da. O dedi ki, mən onu görməmişəm. Valla, o sizin şəxsi münasibətinizdir. Əziz tamaşaçılar, gözəl ifalar olacaq. Luna da deyir ki, bir ifam da var, o da səslənəcək. Amma Ajdan xanımın ifası ilə qayıdacaq. Odur ki, qətiyyən bizi qaçırmayın, çünki təngi nəfəs ola bilərik. Yaşadım, hiç kez görmedim bu çaresiz halımı, dünya bilmedim. Elimden aldığın o ömrün eyledim, sana feda bu canım, kadrin bilmedim. Bana göre dayanmışam, hiç kesin günahı yok.
yaşadım, hiç kez görmedim. Bu çaresiz halımı dünya bilmedi. Elimden aldığın o ömrü neyledin? Sana feda bu canım, kadrin bilmedin. Sözler de o kadar hoşuma geldi. Kesme bu nakaratlı sözlere fikir vermemiş değil mi? Orada o söz o kadar hoşuma geldi. Bu zarabarı ben özüm yaratmış ama. Böyle, ama hem de darıxmış ha. O tam benim hayatıma hayatıma uygun bir mahnıdır. Onu çok beğenerek özüm için aldım. Düşünmedim bu mahnı tutar tutmaz ve ona ekskluziv güzel, farklı tarzda klip de çektirdim. Canavar tek sevdiğimiz şəxslər olmur ki, dost olur, doğman olur, o qədər dəyər verirəm. Məsələn, mən çox fədakar insanam, hər cəhətdən, maddi, mənəvi. Yəni, özümü qurban verən insanam hər şəkildə. Sonra görürəm ki, o canavar olub qanımı içir. Artıq mən məhv olmuşam. Mənim ətrafımda da elə insanlar çoxdur. Yəni, çox indi də var. O canavarlar üçün. Elə insanlar var ki, öz qanımızdan da onları göndərə də bilmirik. Onlara elimi uzattıkça benim kolumu koparan insanlar çoktu. Aslında çoxdur. Canavar, bağışlayın sözünüzü kesinlikle, canavar elə bir canlı növüdür ki, canavarı mert kimi həmişə misal çəkirik də biz çəkəndə. Həm de yırtıcı. Yox, yəni o yırtıcı tərəfini demirəm də, məsələn, canavar kimi oğlandı, canavarlarımız, nə bilim, var. Ama mesela mahnının sözlerinde kim yazıbsa çok maraqlı yazıb. Elçin yani Bahram. Tapıntını elə verib ki, yani Elçin salamlayıram dostumuz. O tapıntını maraqlı verib ki, bu dəfə canavarı mənfi obrazı da göstərib. Hə, mənfi obrazı, yani yırtıcı. Yəni güçsüz bir yani o bizim o bildiyimiz mert canavar bu dəfə yırtıcı obrazındadır. Acılan, ən çox kimə dəyər vermişsən ki, o dəyərin heç bir faizini də ala bilməmişsən bizim sferada? Yox. Musiqi sferasında. Sənət. Bəli. Sənət. Yox, heç bir. Yəni elə səmimiyyətim yoxdur. Elə dəyər bilmirəm. Yəni onda belə çıxır ki, doğmalarından sən bu zərbəni, canavarlığı. Yəni mən bu sənətdə olan insanlarla ümumiyyətlə dostluq eləmirəm. Niyə? Yox, demirəm pisdirlər. Sadəcə olaraq mən biraz təkliyi sevən insanam. Yəni ətrafımda canavar da təkliyi sevir. Dostlarım var ki, əslində sonda deyirəm ki, bu canavarı mən özüm yaratmışam. Mən çox adam var ki, deyir çox güclü xarakterim var. Yəni dözümlüsən, təkliyi sevirsən. Bəzən olur da, yəni insanlar olur ki, dəyər verdikcə, qayğı verdikcə, diqqət verdikcə o canavar olub qanımızı içir. Özün güclü hiss eləyir canavar. Ona görə də pislik görə bilməz. O anlamda, yəni biraz ara məsafəsi varsa, əlbəttə ki yəni pərdə saxlamaq. Yəni bu camiyədə nə qədər aralı deyəsən, o qədər. Məndə o şey yoxdur. Səmimiyyəmsə sonuna qədər. Də, yəni. Aha, amma zərbələri də görmüsən ki. O zərbələr inanın məni gücləndirir. Mənim də sevgi həyatımda uğursuzluqlar olub, işimdə düşmüşəm, bir dəfə düşürəm, 100 dəfə qalxıram. Mən çox güclü insanam. Həm də bu sənətdə bayaq ki sualınıza da cavab verim. Mənim dostum yoxdur, heç vaxt olmayacaq. Allah pis gün göstərməsin, hər zaman yanlarında olaram. Amma ki heç vaxt səmimiyyət qurub yaxın getmərəm belə. Saxtadılar. Deyirəm, arxasında da duram. Saxtadılar, bilirsiniz necə? Dəfələrlə iştirak eləmişəm ad günlərində filan yeni başlayanda. Mən görürəm ki məsələn bir-birlərinə can qurban olum filan, yaxşı insan bir-birlərini tərifləyirlər. Sonra görürəm ki masaya oturan kimi bir-birlərinin arxasıca danışırlar.
birbirlerinin uğurunu istemirler. Ben düşünürüm ki uğuru da, şansı da, ruzini de Allah verir. Herkesin payı ayrıdır. Ona göre ben uzak dururum ki söz söhbətdən de uzak. Adamdan söz alıp çatdırırlar, ne bileyim ara vururlar, belə. Yani odur ki, Aclanın bu sənətdə dostu yoxdur, ola da bilməz, üz vurmayın. Bəli. Ne kadar vaxtımız var? Üz vurum. Var mı vaxtımız? Hə, vaxtımız varsa mən istəyirəm Tərlanla, bax bizim verişə, Mikailə 5 gün, biz deyək. Hə? Canlı da canlı, canlı. Əlbəttə ki. Olar Tərlan. Əlbəttə olar. Buyuraq, dostlar buyuraq. Bir ritim səsləndirin. Yok, Lea ile Şurla. Lea'dan haş olur. Necə? Bir. Aa, ses. Buyurun, buyurun. Bir. Yatda kalan gözel güzarandadır. Yatda kalan gözel güzarandadır. Boşa gelen meclisi meydandadır. Baxırsan ki efirde ekrandadır. Baxırsan ki efirde ekrandadır. Geçir şirin söhbəti 5 gün olsun. Ede şirin söhbəti 5 gün olsun. Üç aydın müddəti 5 gün olsun. Efir müddəti 5 gün olsun. Gözəl bu məlumatdır, bizdə olan maraqlı əhvalatdır. Bizdə olan maraqlı əhvalatdır. Deyirlər ki, bu 5 günlük həyatdır. İstəmərəm ləzzəti 5 gün olsun. İstəmərəm ləzzəti 5 gün olsun. Bunun gözəl söhbəti 5 gün olsun. Mikailin xoş söhbəti 5 gün olsun. Sözümü deyən vaxtı yanmıram. Sən ki bilirsən məni yubanmıram. Başqa aparıcı olsun inanmıram. Apara bu cür vəziyyəti 5 gün olsun. Apara bu cür vəziyyəti 5 gün olsun. Onun sözü söhbəti 5 gün olsun. Hikayənin bu müddəti 5 gün olsun. Verilişin öz ləzzəti 5 gün olsun. Hekayəti 5 gün olsun. Onlara söz hekayəti 5 gün olsun. Gəlik sözün ləzzəti 5 gün olsun. Əbədi məhəbbət olsun, sənə Mikail, əbədi məhəbbət olsun. Biz demərik qiyməti 5 gün olsun, məhəbbətin qiyməti 5 gün olsun. İstəmərik müddəti 5 gün olsun.
soranda yahta kalan bu çiçek. Ay maşallah, maşallah olsun. Təbinə qüvvət Tərlan Novxanıdan reklamlardan öncə ürək sözlərini eşitdik. Və mən istəyirəm bu məqamda SMS-lərimiz var, oxuyacaq, amma bu məqamda sponsorlarımızdan bir daha məlumat verim ki, verişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir Sasna şirkəti və Sasnada laminat, parket, MDF, fanera, pol taxtası istehsal olunur ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var. Bir brenddir Sasna şirkəti və Mikailin adından Sasna şirkətinə zəng edənlərə xüsusi endirimlər olacaq ki, əlaqə saxlayın 055-244-3164, 070-353-5327 telefon nömrəsi ilə. Digər son sorumuz NTU Butik'dir ki, xanımlarımızın sevimli ünvanıdır. NTU Butik Başxanov qəsəbəsi Ayumolun 3-cü mərtəbəsində yerləşir ki, istənilən ölçüdə, həm böyük ölçüdə, həm kiçik ölçüdə xanım ziyafət geyimləri var, gündəlik geyimlər var, çantalar var, ayaqqabılar var ki, üst tutun sizdə NTU Butikə xüsusi endirimlər var. 051-968-8282, 099-968-8282 telefon nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Bir təşəkkürüm də var SAS düzümünə görə Sulduz İmanlıya. Bu təşəkkür bütün ulduzların adındandır, eləcə də Tərlanın adından. Sulduz dostuma dərin təşəkkürlərimi bildirmək istəyirəm. 055-210-39-15 nömrəsi aktivdir. Sulduz İmanlı ilə əlaqə saxlaya bilərsiniz. Sulduzun çalışdığı ünvansa Azadlı metro stansiyasının yanında, Tenis Akademiyasının yanında, yaxınlığında yerləşən Platin studiyada təşəkkürlər Sulduz dostumuza söyləyirəm. Və SMS-ləri də səsləndirəcəyik. Daha sonra Luna xanımın da ifası olacaq. Bəli, SMS-lərimiz var, mənə söyləyirlər. Səsləndirək daha sonra. Yazıla salam Mikail bəy, yazan Oğuzdan müvəqqəti yaşayan Laçınlı əskər anasıyam. Tərlan Novxanıdan ataya aid meyxana oxusa çox xoş olar inşallah gələn verişlərdə. İlk dəfədir yazdım, qoşuluram Mikail bəy, çox xahiş edirəm mesajımı səsləndirəsiniz. Çox maraqlı qonaqlarınız var, Luna xanıma salamlar söylüyün. Elə danışsa kim çıxacaq ona talib yazırlar. Aha. Salam, sizi Göranboydan salamlayırıq. Qonaqlar da siz də supersiniz. Bugün anam Şərla xanımın doğum günüdür. Təbrik edirəm. Anam üçün bir ifa istərdim sizdən. Çox xahiş edirəm. Luna xanımın ifası elə o şərəfə səslənir. Salam, necəsiniz Mikail bəy? Nabrandan sizə salamlar. Aclanı çox sevirəm. Xahiş edirəm, oxuyun. Zaurdu yazan yazıblar. Çatdırdım Zahur bəy. Təşəkkür edirəm. Təşəkkürlər. Və çox üzürlü hesab eləyin. Nəyə görə? Bax, çox SMS-lər var. Təxmini bax, oxunmayan SMS-lər var ki, deyim sizə, 32 SMS-imiz var ki, oxumadım. Amma üzür hesab eləyin, çünki vaxta görə. Aclan, təşəkkürlər gəlişin üçün. Dəvətimizi qəbul etdin, gəldin. Çox xoşdur, mən vurguladım ki, mətanətin verişində də biz bərabər olanda bir xoş bir auram var. Müsbət enerjim var. Odur ki, inşallah tez-tez görüşərik. Tərlan, əzizim, təşəkkürlər mənim əziz qardaşım. Gün o gün olub ki, yəni elə günlər olub ki, mən Tərlana verişə belə saatlar qalmış zəng eləmişəm ki, Tərlan, gəl, bugün verişimdir. Tərlan belə imtina eləməyib gəlib, bax, bu dostluğun nümunəsidir. Luna əzizim, var ol. Və nə qədər ki nəfəsimiz gəlib gedir, səni verişə dəvət edəcəyik. Luna ifası ilə yekunlaşdıracaq. Sağ olun, salamat qalın.
duruş, studentka yazaz kuş, çolo meker avayruş, tesil gün uzarar, şin şeker avayruş, tesil gün uzarar, şin şeker avayruş. Verilişin sponsorları Sosna İstehsal Toptan Satış Kapalı Səhmdar Cəmiyyəti və MTÜ Butik.